Türk Ağsaqqalları İctimai Birliyi Taybin Mərkəzi ofisində Gürcüstanda fəaliyyət göstərən Maarif təşkilatının sədri, Maarif jurnal qəzetinin baş redaktoru Ələddin Qarabağlının iştirakı ilə Gürcüstanda Azərbaycan məktəblərinin vəziyyəti mövzusunda dəyirmi masa keçirilib. Misyas xəbər verir ki, tədbirdə Taybin İdarə Heyətinin və Gənclər Təşkilatının üzvləri, ictimaiyyət nümayəndələri və qonaqlar iştirak ediblər. Tədbirdə Maarif jurnal qəzetinin baş redaktoru Ələddin Qarabağlı çıxış edərək bildirib ki, Gürcüstanda Azərbaycan dilli məktəblərin ümumi sayı son illərdə azalıb. Hazırda ən vacib məsələ odur ki, Azərbaycan dilli məktəblər artırılsın və tədrisin keyfiyyəti ilə bağlı tədbirlər görülsün. Gürcüstandakı məktəblər arasında əlaqələri genişləndirmək, dərs saatlarının bölgüsünün düzgün müəyyənləşdirilməsi ən ümumdə vəzifələrdən olmalıdır. Sevindirici haldır ki, Azərbaycan Təhsil Nazirliyi həmin məktəblərdə şagirdləri dəstliklərlə təmin edir. Ələddin Qarabağlı diasporla iş üzrə dövlət komitəsinin dəstəyini də xüsusi qeyd edib. Digər çıxış edənlər bildiriblər ki, uzun illərdir Gürcüstanda Azərbaycan dilli məktəb məktəblərin fəaliyyəti ilə bağlı işlər görülür. Buna baxmayaraq, məktəblərin bağlanmasına valideynlərin seçimi, miqrasiya, təhsil ocaqlarının vəziyyəti, müəllimlərin sayı və digər amillər də təsir edə bilər. Bildirilib ki, qeyd olunan məsələlərlə bağlı ictimai təşkilatların da üzərinə mühüm vəzifələr düşür və bu məsələdə Gürcüstan Azərbaycanlıları ilə əlaqələrin daha sıx olmasının vacibliyi vurğulanıb. Çıxışlarda Gürcüstan və Azərbaycanın bütün sahələrdə uğurla əməkdaşlıq etdiyi, siyasi iqtisadi münasibətlər, hər iki xalq arasında əsrlərdən bəri davam edən mehriban qonşuluq əlaqələrinin getdikcə möhkəmlənməsi qeyd olunub. Nurlan Əhmədova, Leyla Səməndər, Heydər Həsənli, Misiya TV.